Qida Təhlükəsizliyi Agentliyi pandemiya dövrünün tələblərinə bu sahədə müvafiq qanunvericiliyin icrasına, həmçinin Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilən koronavirusun profilaktikasına dair metodiki göstərişlərin icrasına nəzarət məqsədiylə ictimai yaşayış obyektlərində reydləri davam etdirir. Son günlər sosial şəbəkələrdə və müxtəlif media orqanlarında ictimai yaşayış müəssisələrinin qapalı və açıq məkanlarında kütləvi tədbirlərin keçirilməsi ilə bağlı elanlar verilir. Paralel olaraq bu cür qanunsuz tədbirlərin keçirilməsi faktları aşkarlanır. Agentlik bir daha bəyan edir ki, pandemiya dövrünün tələblərini pozaraq koronavirusun yayılmasına rəvac verən, eyni zamanda vətəndaşların sağlamlığını təhlükəyə atmaqla keçirilən bu cür qanuna zidd tədbirlərin təşkili yol verilməzdi və bununla bağlı qanunvericiliyə uyğun ən sərt tədbirlər görüləcək.